Serbia'da yayımlanan parodi reality şovunun kadın iştirakçısı ahlaksız hareketleriyle ülke gündemini zapt edip milli az harici mətbuata sınadılar xəbər verir ki, 74 yaşlı kişi ilə ailəli olan 21 yaşlı qadın iştirakçı ərinə yaşlı adamla xəyanət edib. 21 yaşlı Miljana Bozic şov zamanı 60 yaşlı kişi ilə sevişib. Onun həmçinin yad kişi ilə yataqda ikən çəkilən görüntüləri də yayılıb. Miljana həmin şəkillərə baxanda zövq almaq üçün çəkdiyini söyləyib və intim fotolarını yayan şəxsi məhkəməyə verəcəyini bildirib. Qadının əxlaqsız hərəkətləri tamaşaçıların narazılığına səbəb olub. Onlar verilişin bağlanmasını tələb ediblər.